Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparıcı Afaq Gəncəli yeni fotosesiya etdirib. Axşam az xəbər verir ki, o ağ geyimdə obyektiv qarşısına keçib. Aparıcı şəkillərini Instagram izləyiciləri ilə bölüşüb. Afaq paylaşımını hər kəsə sadəcə sağlamlıq, səadət, hüzur və sevgi arzu edirəm. Xoşbəxt olun. Onda ürəyinizdə nə paxıllıq, nə kin-küdürət, nə də nifrət olar qısa şərhini yazıb. Qeyd edək ki, bu fotolar onun doğum günündə çəkilib.